Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala Muhammedin ve ala ali beyti tayyibin tahirin. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Akşamınız hayır olsun aziz Zehra televizyonu izleyicileri. Dünen Emir el-Mu'min aleyhisselam faziletinden danıştık. Maide suresinin 67. ayesinden ve geldi axırda bir nöqtə qaldı, çatdıra bilmədi, vaxtı çatmadı. İnşallah bugün onu tamamlayıb, yəni Əl-Əmoni Əl-Əl-İslamın fəzilətlərindən hədislər zikr eləyəcəyik. Deməli, dünən gəldik, bura çatdıq ki, Həzrət Rəsulullah Əmir Əl-Əmoni Əl-Əl-İslamın vilayətin qədrqunda elan eləyəndən sonra onun sahabələrindən bir neçəsi Məscidül Xeyfdə yığışdılar və Rəsulullahı öldürmək planı qurdular ki, öldürsünlər, onun dəvəsini dağdaşda ürkütsünlər, Rəsulullah ölsün və vilayət bu neymət Əmir Əl-Müminə, yəni Həzrət Rəsulullahın əhli beytinə çatmasın. Və onlar bunu eləmək istəyəndə Cəbrail nazil oldu və onların adını dedi, Peyğəmbər də onların adını nida elədi. Onlar qaçdılar, gizləndilər, hətta miniklərin belə tərk elədilər. Sonra onlar and içdilər ki, biz belə bir şey eləməmişik. Gəldi bura çatdı ki, Allah Taala bu ayəni nazil elədi. Tövbə surəsi 74-74-cü ayə. Bismillahirrahmanirrahim. Və ləqəd qalu kəlimətəl kufr və kəfəru bədə islamin və həmmu bima ləm yanalu. Və ma nəqəmu illə ən əğnahumullah və rəsuluhu min fəllihi. فَاِنْ يَتُوبُ يَكُوا خَيْرًا لَهُمْ وَاِنْ يَتَوَلَّوْا يُعَذِّبُهُمُ اللّٰهُ عَذَابًا أَلِيمًا فِي الدُّنْيَا وَالْآخِرَةِ وَمَا لَهُمْ فِي الْأَرْضِ مِنْ وَلِيٍّ وَلَا نَصِيرٍ. Hazreti Resulullah sallallahu aleyhi ve sellem Tövbe suresi 74. ayet ona nazil oldu. Ayen tercümesi verir ki, münafıklar Allah'a and işler ki, Peyğəmbərin arxasında pis söz deməyiblər, halbuki küfr eləyiblər və İslamı qəbul etdikdən sonra dönüb kafir olublar. Yəni Peyğəmbəri öldürmək istəmək elə ki, küfrdür, kafir olmaqdır, Allahın dinindən çıxmaqdır və onlar nail ola bilmədikləri təhlükəli bir qərar, Peyğəmbərə sui-qəsd eləmək istəyirlər. Onlar Allah və Peyğəmbərə yalnız Allah və onun Peyğəmbəri onları öz lütf və kərəmləri ilə ehtiyacı etmələrini irad tuturlar və qəzəbləndilər. Beləliklə, nimətə şükür etmək əvəzinə intiqam almaq istədilər. Əslində, Əmir Əl-Mümin Əleyhisselamın vilayəti nimətdir bütün müsəlmanların üzərinə. Allah bizim boynumuza minnət qoyub Əli vilayətim bizə tanıtdırmaqla. Bunlar isə nimətə arxa çevirdilər. Odur ki, əgər tövbə etsələr, onlar üçün daha yaxşıdır. Tövbə eləsələr, onlar üçün yaxşıdır. Əgər üz döndərsələr, Allah onlara dünya və axirətdə ağırlı bir əzab verəcək və yer üzərində onların bir başçı və köməkçiləri olmayacaqdır. Həqiqətən, kim Əmir Əl-Müminin əleyhissalamdan düşmən olsa, ona arxa çevirirsə, elə bil Həzrət Rəsulullaha arxa çevirib. Həzrət Rəsulullahı qəbul etməyən, Allahı qəbul etməyib, yəni küfr eləyib, kafir olub. Vilayətin mənası budur. Bəziləri başa düşmürlər vilayətin mənasını. Və ayənin təfsiri bu qədər idi. İnşallah keçək növbətə hədislərə. Deməli, Bəşaratı Mustafa Leşiyyətin Murtaza kitabında Zeyd ibn Ərqəmdən nəql edilir ki, Qədirxumda Həzrət Rəsulullah sallallahu aleyhi və səlləmlə bir yerdə idi. Başımızın üstündə kölgə salsın deyə budaqlar qaldırmışdı. Peyğəmbər buyurdu, sədəqə mənə və mənim əhli beytimə halal deyil. Agah olun, siz sözümü eşitmiş və özümü görmüşsünüz. Siz məni görənlərsiniz, buna agah olun. Hər kəs məni qəsdən təkzib etsə, yaxud mənim adımdan yalan desə, cəhənnəm odunda öz yerini hazırlamış olsun. Agah olun, həqiqətən mən qiyamət günü hovuzun kənarında dayanaraq sizinlə
sair ümmətlərə öyünəcəm. Başqa ümmətlərə baxıb öyünəcəm ki, bu həqiqətən mənim ümmətimdir. Belə isə mənim üzümü qaraltmayın. Acı olun, həqiqətən Allah Taala mənim vəlim, mən də hər bir möminin vəlisiyəm. Mən hər kəsin mövlasıyamsa, Əli də onun mövlasıdır. Yəni, bu hədisin mənası budur ki, Həzrət Rəsulullah sallallahu aleyhi ve sellem deyir ki, Əlini qəbul eləməyən mənim ümmətimdən deyil. Həzrət Rəsulullah dəfələrlə bunu ömrünün axırına kimi, hətta ömrünün axır anları idi, hətta deyir, gətirin yazın. Düzdür, Rəsulullaha imkan vermədilər, dedilər ki, sayğılayır ki, bəzi sahabələri Həzrət Rəsulullahın. Onlar Allah'a küfr elədilər. Əli Əleyhisselamın sizdə vilayətin haqqın örtüsünlər, amma necə ki, Quranda ayə var, Allah öz nurunu tamamlayacaq inşallah İmam Zaman Əleyhisselamla. İbn Abbasdan nəql edilir ki, Həzrət Rəsulullah Ümmü Sələməyə buyurdu. Bu Əli İbn Əbi Talib qanı qanımdan, əti ətimdəndir. Onun mənə olan nisbəti Harunun Musaya olan nisbətidir. Ey Ümmü Sələmə, sonra Peyğəmbər buyur ki, ancaq məndən sonra Peyğəmbər yoxdur. Ey Ümmü Sələmə, bu Əli möminlərin əmiri, müsəlmanların seyyidi, mənim elmimin yerləşdiyi qab, Allah tərəfindən bəndələrə nemət əta olunan qapımdır. O dünya və ahirətdə mənim qardaşımdır, yüksək məqam, məqamlarda mənimlə birlikdədir. O, qasitin, naqisin, mariqinlərlə müharibə aparacaqdır. Qasitin, naqisin, mariqin Həzrət Rəsulullah 3 dənə müharibədəki olub. O da biri Cəməl müharibəsindədir ki, onlara səhv eləmirəmsə qasitin deyirlər Cəməldə Həzrət Rəsulullahla vuruşanlara. Peyğəmbər buyurur ki, onlarla müharibə aparandır Əmirəl-Möminin Əli əleyhissalam. Yenə başqa bir hədis İbn Abbasdandır. Yenə Peyğəmbər Əkrəm buyurmuşdur ki, qiyamət günü olan zaman mən və Əli İbn Əbu Talib Sirat körpüsünün üzərində dayanacağıq. Hər birimizin əlində bir qılınc olacaq. Oradan elə bir şəxs keçə bilməz ki, Əli İbn Əbu Talibin vilayətini qəbul etməsin. Biz onun barəsində soruşacağıq. Hər kəs də vilayətdə xalis olsa, qurtuluşa nail olacaq, yəni nicat tapacaq, əks halda boynunu vurub cəhənnəmə atacaq. Bir neçə gün bəhsi, bundan qabaq bəhsimizdə zikirləmişdik ki, və qifuhum innəhum məsulun, bu ayənin təfsirində demişdik ki, onları saxlayın, onları soruşacaqlar. Bu da həmin ayə barəsində gələn hədislərdəndir ki, Peyğəmbər buyurur ki, onları biz saxlayacaq və Əmirəl-Möminin vilayətindən soruşacaq. Bilməsələr, onların boynunu vurub, üzü üstə cəhənnəmə atacaq. Yenə Həzrət Rəsulullahdan nəql olunur ki, Həzrət Rəsulullah buyurdu ki, mən meyraza aparıldığım gecə Allah Taalanın dərgahına iki kaman qədərində, yaxud ondan az yaxınlaşdığım bir zaman Allah Taala lazım olan şeyləri mənə vəhy etdi, sonra buyurdu. Ya Muhammed, möminlərin əmiri Əli İbn Əbi Talibə çatdır ki, mən ondan qabaq, ondan sonra heç kəsi bir ad və ləqəblə adlandırmamışam. Yəni, möminlərin əmiri və vəsilərin seyidi də Əmir Əl-Mömin Əli Aleyhisselam. Yenə başqa bir hədisdə Əsbəq ibn Nübatə nəql eləyir ki, Əmirəl-Möminin Əli əleyhissalam xütbələrinin birində belə buyurdu. Ey insanlar, sözümü eşidin və məndən eşitdiklərinizi ağlınızla ölçün, fikirləşin onun barəsində. Çünki sizinlə ayrılıq vaxtı yaxındır. Mən yaranmışların ən yaxşısı, yaxşı varlığın Peyğəmbərin vəsisi və ümmətin bütün qadınlarının seyyidəsinin əri, pak-pakizə və hidayət edən imamların atasıyam. Mən Peyğəmbərin qardaşı və onun vəsisi, vəlisi sahibiyəm. Seçdiyi şəxsəm, dostuyam, xəliliyəm. Möminlərin əmiri, alnı açıqların, Qurra-l-Mühəccəlinin rəhbəriyəm. Vəsilərin seyyidi və ağasıyam. Bütün
Peyğəmbərlərin vəzisinin ağası Əmirəl Müminin Əli Əleyhisselamdır. Hətta 12 imamın. Mənimlə müharibə aparan Allahla müharibə aparır. Mənimlə müdara edən, mənim vilayətimi qəbul edən Allahla müdara edib. Mənə itaət edən Allaha itaət edib. Mənim vilayətim Allahın vilayətidir. Mənim şiələrim Allahın vəliləri, dostları və köməkçilərim Allahın köməkçiləridir. Məni olmadığım bir halda xəlq edən Allah Taala, ya and olsun ki, Muhammed Peygamber sahabelerinden olan müstəhfizlər, yəni hədis hafizləri bilirlər ki, həqiqətən naqisinlər, qasitinlər, mariqinlər ümmi Peygamberin dili ilə lənətə gəlmişlər, iftira atanlar naümid və kafir oldular. Yəni, Həzrəti İmam Əli Əleyhisselam buyurur ki, həqiqətən məndə müharibə aparanlar, Peyğəmbər onları öz dili ilə lənətləyib. Peyğəmbər kimisə lənətləyibsə, elə bil Allah onu lənətləyib. Əli İbni Cəfər, atası Cəfər İbni Muhammeddən nəql edir ki, Həzrəti Əsullah buyurdu, hər kəs Allahın Rəbb olmağına, İslamın din olmağına, Muhammedin Rəsul Allah tərəfindən haqq olaraq elçi göndərilməyinə, Əhl-i Beytimin imamlarımızın rəhbərlərimiz olduğuna razıyam desə, Allah Taala bir haqdır ki, qiyamət günü onu razı salsın. Allah Taala öz boynuna haqq qoyur ki, həmin bəndəni qiyamət günü razı salsın. Əbdullah Cəfər ibn Əbdullah Ənsari nəql edir ki, Əli əleyhissalamla Fəratın sahilində gəzirdi. Bu zaman böyük bir su dalğası qalxdı və Əmirəl-Mömin əleyhissalamı bürüdü. Sonra çəkildi getdi. Halbuki Əli əleyhissalamın üstündə bir damla belə su yox idi. Bu işdən təəccüblənərək soruşduq ki, ya Əli, bu nə idi? Həzrət Əmirəl-Mömin əleyhissalam buyurdu ki, bunu gördünüzmü? Dedi, bəli. Həzrət buyurdu, bu suya vəkil olan mələkdir. Suyun müvəkkili olan mələkdir. O qalxıb mənə salam verdi və mənimlə qol boyun oldu. Başqa bir hədisdə Cabir ibn Abdullah Ənsaridən nəql edilmiş Həzrət Rəsulullah sallallahu aleyhi və aleyhin yanındaydı. Birdən Əli əleyhissalam gəldi və Peyğəmbər buyurdu, qardaşım sizin yanınıza gəldi. Sonra Kəbəyə üz çevirdi və Əli ilə Kəbəyə vuraraq dedi, Allaha and olsun ki, canım onun qüdrət əlindədir. Allahın əlində olan Allaha and olsun ki, canım onun əlindədir. Bu və onun şiələri qiyamət günündə nicat tapacaqlar. Sonra buyurdu, həqiqətən Allah mənə iman gətirən ilk şəxs, Allahın əhd peymanını ən çox vəfalı qalan, Əli mənə iman gətirən ilk şəxs və Allahın peymanına ən çox vəfalı qalan, Allahın işində ən güclünüz, rəiyyətdə ən çox ədalətə riayət edən, beytul malı bölüşdürməkdə bərabərliyə riayət edən, Allah tərcahında ən əzəmətli məziyyətə malik olandır. Sonra bu ayə nazil oldu ki, həqiqətən iman gətirib salih əməl edən görənlər, insanlar ən yaxşıdırlar. Bundan sonra Əli səhabələrə tərəf gələndə deyirlər, xeyrul bəriyyə gəldi. Yəni, yaranmışların ən xeyirlisi bu ayə barəsində də danışmışıq. Keçən bəhslərimizə baxsaq, inşallah bu barədə danışmışıq ki, həqiqətən onlar xeyrul bəriyyədir, Əmirəl-Mömin əleyhissalamın şəhnində nazilun ayələrdəndir. Başqa bir hədisdə yenə Əbu Cəfər Muhammed İbni Əli'dən, o da atasından və babasından hamısına salam olsun, Allahın salamı olsun. Peyğəmbər sallallahu aleyhi ve səlləm Əli aleyhissalama buyurdu, ya Əli, həqiqətən ərşin sağ tərəfində nurdan olan minbərlər və yastıqlar vardır. Qiyamət günü olanda digərləri hesab üçün dayanacaqları vaxt, sən və sənin şiələrin bu minbərlərin üzərində oturaraq, Allahın nimətlərindən istifadə edərsiniz, yeyib içərsiniz. Yenə başqa bir hədisdə Yahya İbni Səbbaq Əbu Həzimdən nəql edir ki, Səhl deyirdi ki, Peyğəmbər Xeybər günü buyurdu ki, sabah bayrağı elə bir kişinin əlinə verəcəyim ki, Allah Taala onun əli ilə Xeybəri fəth edəcəkdir.
Camaat səhərə kimi arzu elədilər ki, Həzrət Rəsulullah bayrağı ona versin. Hər kəs arzu edir ki, Rəsulullah bayrağı mənə versin. Sübh açılanda camaat hamısı Peyğəmbərə baxırdı və ümidləri bu idi ki, bayrağı Həzrət Rəsulullah onlara versin. Peyğəmbər soruşdu, Əli İbn Əbu Talib əleyhissalam hardadır? Dedilər ki, ya Rəsulullah, gözləri ağrıyır. Həzrət Rəsulullah buyurdu ki, adam göndərin, onu çağırsınlar. Əmirəl Mömini çağırdılar, Əli əleyhissalam gəldi. Peyğəmbər ağzının suyundan Həzrətin gözlərinə sürtdü və dua elədi. Sanki ümumiyyətlə ağrısı olmamış kimi Həzrətin gözləri sağaldı, sonra bayrağı ona verdi. Əli əleyhissalam buyurdu, ya Rəsulallah, bizim kimi olana qədər müharibə aparım. Həzrət Rəsulullah buyurdu, qalaya daxil ol, uca yerdə dayan. Onları ahəstə mülayimcə və vüqarla İslam'a dəvət et, dində olanları cəmaata başa sal. Allah'a and olsun ki, əgər Allah səninlə bir kişini hidayət etsə, sənin üçün qırmızı rəngli dəvələrin, yəni ən qiymətli şeylərin olmasından daha xeyirlidir. Və Allah Teala Əmirəl-Möminin Əli əleyhissalamın əli ilə Xeybəri fəth elədi. Deməli, Übeyd ibn-i Yahya ibn-i Mehrandan, Muhammeddən, o da Hüseyn ibn-i Ali, ibn-i Hüseyn ibn-i Ali, ibn-i Əbu Talibdən, o da ata babalarından, o da babasından, o da Ali əleyhissalamdan nəql edir ki, Ali ibn-i Əbu Talib əleyhissalam buyurur, Peyğəmbər əhkəm bizim görüşümüzə gəlmişdi, Həzrəti Əmirəl-Mömininin evinə gəlmişdi, biz də onun üçün hərirə deyilən bir yemək hazırlamışdı, o yeməkdə süd, yağ, undan hazırlanan bir yeməkdir. Ümmü Əymən bir qab süd, bir qədər kərə və bir qədər xurma verdi. Peyğəmbər dəstəmaz alıb üzü qibləyə dayandı. Allah Taaladan çox şeylər istədikdən sonra səcdəyə düşdü və göz yaşları yağış kimi axmağa başladı. Hüseyn əleyhissalam buyurdu, ey cəddim, İndiyə qədər görmədiyim bir şeyləri edirsən, bunun səbəbi nədir? Həzrət Rəsulullah buyurdu, mənim əziz oğlum, bugün sizin görüşünüzə gəldikdə elə sevindim ki, indiyə qədər belə sevinməmişdim. Çünki Həbibim Cəbrail mənim yanıma gəlib xəbər verdi ki, sizin hamınızı qətlə ediləcəksiniz, hamınızın qəbirləri müxtəlif yerdə olacaqdır. Sizin üçün Allah'a dua etdim və bunu mənə xəbər verdilər. Hüseyin əleyhissalam dedi, ya Rəsulullah, bizim qəbirlərimiz müxtəlif yerdə olduğu halda kim bizi ziyarət edər? Həzrət Rəsulullah buyurdu, ümmətimdən bir dəstə adam məni siley rəhim və yaxşılıq etmək istəyirlər. Kim Peyğəmbərin bu kəlamından aydın olur ki, kim Əmirəl-Möminin və onun balalarının qəbirlərini ziyarət eləsə, Peyğəmbərə yaxşılıq edir. Qiyamət günü olan zaman onları ziyarət edərəm. Qollarından tutub qiyamət gününün dəhşətindən və şiddətli hadisələrindən xilas edəm. Həzrət Rəsulullah vədə verir ki, kim mənim əhl-i beytimi, Əmirəl-Möminin və onun övladlarını ziyarət etsə, qiyamət günü mən də onun ziyarətinə gələrəm. Başqa bir hədisdə, yəni Əli ibn Hüseyn əleyhissalamdandır. O da Əbu Rafiədən nəql edir ki, cəmaat Əbu Bəkirə beyət edəndən sonra evdə oturmuşdum, Əbu Bəkirin Abbasa belə dediyini eşitdim, İbn Abbasa. Səni Allah'a and verirəm ki, de görün Peyğəmbər Əbdülmüttəlibin övladların bir yerə yığan zaman sən də onların içində idin. Peyğəmbər Qureyşdən başqa hamını bir yerə yığıb dedi, ey bəni Əbdülmüttəlib, həqiqətən Allah Taala elə bir Peyğəmbər göndərməyib ki, onun üçün qardaş, vəsi, vəzir, göndərməmiş olsun, qoymamış olsun. Bugün sizdən hansı biriniz bu əsasda mənimlə beyyət edər ki, mənim qardaşım, vəzirim, vəsim, əhim arasında xəlifəm olsun. Sizdən heç biri ayağa qalxmadıqda Peyğəmbər buyurdu, ey Əbdülmüttəlibin övladları, İslamda başlar olun, quyruq olmayın. Allaha and olsun ki, sizin qayımınız hökmən ayağa qalxacaq. Sizdən qeyrilərinin arasında hökm olacaq, daha sonra çox peşman olacaqsınız. Sizin aranızda
Əli ayağa qalxıb Peyğəmbərin şərti və dəvət etdiyi əsasda beyət etmədimi? Siz Peyğəmbərin bu işini bilmirdinizmi? Əbu Bəkirə söyləyir, siz bilmirdiniz Cəmilə Möminin beyət elədi ki, Həzrət Rəsulullahın vəziri, vəsisi qardaşıdır. Əbu Bəkir dedi, bəli, bilirdi, ancaq bildikləri halda Allahın neymətinə küfr elədilər, Allahın neymətini inkar elədilər. Başqa bir hədisdə Həsən İbni Rəşiddən nəql edir ki, Əbu Əbdüllə əleyhissalama dedim, sənə fəda olum, müsəlmanlar üçün fitr və qurban bayramından başqa əzəmətli bir bayram var. Həzrət İmam Sadiq əleyhissalam buyurdu, ey Həsən, əlbəttə ki var və bu onların ən şərəfli və ən gözəli və ən əzəmətlisidir. Bayramların ən şərəflisi, ən gözəlidir. Soruşdum, hansı gündür? İmam buyurdu, həmin gündür ki, Allah Əli əleyhissalamı cəmaat üçün hidayətçi və ələm və nişanə qərar vermişdir. Soruşdum, sənə fəda olum, hansı gündür? Buyurdu, həqiqətən günlər dövr edir, o Zilhicə ayının 18-idir, Qədirxum gündə inşallah az qalıb. Dedim, sənə fəda olum, o gündə nə etməyimiz daha yaxşıdır? Həzrəti İmam Sadiq əleyhissalam buyurdu, ya Həsən, o gündə oruç tut, Peyğəmbər və onun əhl-i beyti çoxlu salavat göndər, onlara zülm edənləri, haqqını inkar edən, kim əmirəl müminin haqqını qəsb eləyibsə ona zülm eləyib, onlara zülm edənlərdən Allaha sığın, çünki Peyğəmbər öz övsiyalarını əmr edirlər ki, vəsinin təyin olunduğu bu gün bayram keçirsinlər. Dedim, o günü oruç tutmanın savabı nə qədərdir? Həzrəti İmam Sadıq əleyhissalam buyurdu, sizin 60 ayın orucu yazlar, bu gün Rəcəbinin 20-ci günündə orucunu tərk etmə. Çünki həmin gündür ki, nübüvvət Peyğəmbərə nazil edilmişdir və o da 60 ayın orucunun savabına bərabərdir. İmam Sadıq əleyhissalam buyurdu ki, nə bu günü tərk elə, nə də Rəcəbin 27-ci günü, məbəs günü. Cəmi İbni Ümeyrədən nəql edir ki, bibim Ayşəyə belə dediyini eşitdim. Gördüm Əliyyə tərəf Cəməl müharibəsinə girəndə sənə nələr baş verdi? Ayşədən soruşurlar, nə oldu Cəməldə Əmirəmonunə qarşı girəndə? Ayşə dedi, sus, kişilər içərisində Peyğəmbərə Əliyyədən ən sevimli bir şəxs yox idi ki, qadınlar arasında Fatimədən sevimlisi yox idi. Ayşə bunu bildiyi halda Əmir Əl-Mumin əleyhissalamın haqqını qəsb elədi və ona müharibə elədi. Onunla müharibə. İbn Əbbasdan nəql edilir ki, Allah Taala iman gətirənləri sabit bir sözə saxlayar. Ayəsi İbrahim surəsi 28-ci ayə barəsində ki, sabit söz dedikdə Əli İbn Əbu Talibin vilayətidir. Bugünlük vaxtımız bitdi. Elhamdülillahi Rabbil alemin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allah bizi dünya ve ahiret Emirel Mu'minin vilayetinden ayrı salmasın. Allah bizi Emirel Mu'minin bu dünyada ziyaretin, ahirette şerefayetin nasip eylesin inşallah.